bu topraklarda yaşamanın gururunu, onurunu yaşıyoruz. Dünyanın çeşitli yerlerine gider paranızdan toprak da alabilirsiniz. Ama hiçbir zaman da sizin vatanınızda olmaz orası. Biz sadece toprağın üstünü değil, altını da görmemiz lazım. Bastığımız her yerde bir şehit kemiğinin çıkması, bu tarihin allak bullak olması ve bu topraklarda bu şehitlere bizlerin de burada bekçilik yapmamız bizim için çok büyük bir konu. Sadece şehitlik deyip geçmemek lazım. Altında yatan o insanları uçuk bir kara parçasına çeken ve gözünü kırpmadan şehit olabilen insanlarımız bugünkü kuşaklara vermek istedikleri bir mesaj vardı. Gençlerimize bunu anlatmamız lazım. Azerbaycan ve Türk halkının kardeşliği birbirine yardım etmesinin kökləri çox qədimdir. Bu qardaşlığın bir nümunəsi 20-ci əsrin başlanğıcından ta 1923-cü ilə qədər olan dövrdür. Osmanlı dövləti 1911-ci ildə İtaliya ilə müharibəyə girdi. Bir il sonra Balkan müharibələri başladı. Osmanlı ağır bir vəziyyətə düşdü. İngilizlerin təsiri altına düşməsi və Osmanlı dövlətinə qarşı qiyama qalxması artıq İslamçılığın da faktiki olaraq elə böyük rol oynamayacağı ortaya çıxdı və Osmanlı dövləti daha çox türkçülü siyasəti üzərində köklənməyə başladı. Belə bir şəraitdə Osmanlının xilası üçün müxtəlif səylər göstərildi. Bu səylərin ilk təşəbbüsçüsü Azərbaycan ziyalıları oldu. 1912-ci ildə Əli bəy Hüseynzadə və Əhməd bəy Ağoğlu panslavizmə qarşı və digər cəryanlara qarşı, Osmanlı bölməyə qarşı türk ocaqlarını qurdular. Türkiyədə Cumhuriyet quruculuğunun mənəvi lideri, mənəvi atası Ziya Gökalp, Əli bəy Hüseynzadənin özünün müəllimi hesab edilir. Halbuki Atatürk də Ziya Gökalp'ı özünün mənəvi atası hesab edilirdi. Azərbaycanda məsələn Füyuzat kimi bir jurnal nəşr olunurdu ki, bütün türk dünyasını birləşdirmək iddiasındaydı. Ya Molla Nəsrəddin jurnalı nəşr olunurdu ki, o dövrün beynəlxalq münasibətlərini və Azərbaycanın taleyini çox mükəmməl milli mövqeydən müzakirəyə çıxardırdı. Yəni, ən müxtəlif düşüncələr Azərbaycan üçün dövlət istəyir, müstəqillik istəyir. Hüseynzadənin öncə Türkiyədə, ardından Azərbaycandakı fəaliyyətləri, bu dönəmdə hər iki coğrafyada inkişaf edən mətbuatın, ziyalıların, aydınların fikirlərini halka daha çabuk iletməyə başlamasının çox böyük etkisi oldu. Osmanlı dövlətinin müharibə elan etməsi ilə Osmanlı dövləti faktiki olaraq deməli, Birinci Dünya Müharibəsinə qatılmış oldu. Dünya Müharibəsinə qatıldıqdan bir qədər sonra 1914-cü ilin 14 noyabrında Osmanlı dövləti cihad elan etdi. Ey Müslümanlar! Biliniz ki, devletimiz İslamiyetin adı ve canı olan Moskov, İngiliz ve Fransız hükümetleriyle muharip bulunuyor. Emir-ül Mümin'in Hazretleri sizi cihada davet ediyor.
Məqsəd Türkiyə xaricində olan 200 milyondan artıq türk müsəlmanı Antanta dövlətlərinə qarşı mübarizəyə cəlb etmək idi. Amma 1914-cü ildə heç bir türk dövləti yox idi. Bir tək Osmanlı vardı. Amma 3 dənə önəmli mərkəz vardı türk dünyasında. Bakı, İstanbul, Kazandı. Bunun başında gələnlərdən biri Bakı idi. Ona görə Bakıda istər dövlət olsun, istər müstəqil dövlət olmasın. Ki 14-cü ildə yox idi məsələ. Orada olan hər hansı bir ideoloji hərəkət, hər hansı bir fikir mücadiləsi, hər hansı bir milli oyanış bütün türk dünyasına təsir edirdi. Türkiyədə Cümhuriyyət quruculuğunda türklərlə yanaşı Azərbaycanın, Tatarstanın, Orta Asiyanın ziyalıları birbaşa iştirak edirdi. Bu dövrdən itibarən Qafqazda milli təmayüllər baş qaldırdı. Millətlər artıq bir Qafqaz müsəlmanları və ya bir Tatar kimliyi və ya bu qavramları mənimsəməkdən daha çox artıq özlərinə bir kimlik axtarmağa başladılar. Balkan Savaşı'nın mağlubiyeti üzerine Balkanlarda yaşayan Müslümanlar Anadolu'ya göç etmek durumunda kalmışlardır. O tarihten itibaren Osmanlı aydınının zihninde bir beka, var olma sorunu, endişesi başlamıştır. İşte Çanakkale'de bu beka probleminin en fazla yaşandığı bir alan olacaktır. İkinci Dünya Müharibəsi başladıqdan sonra Rusiya hükuməti Cənubi Qafqaz müsəlmanları, xüsusilə də Azərbaycanlılar üzərinə çox ciddi nəzarət qoydu. Məqsəd də o idi ki, Azərbaycan türklərinin Osmanlı dövləti ilə əlaqələrinə imkan verilməməsi. Müstəqillik uğrunda mübarizələr, məsləhətləşmələr həm Osmanlı sarayında gedirdi, həm deyək ki, Osmanlıdakı demokratik hərəkatın müzakirələrində də bu iştirak edirdi. Çünki Azərbaycan ziyalılarının çoxu eyni zamanda Türkiyədə yetişmişdilər və Türkiyənin o mütərəqqi hərəkatlarının üzvü olmuşdular. Və o daşınırdı Azərbaycan. O dövrdə Rusiyada təqribən 181 milyon nəfər əhali yaşayırdı. Bunun 23 milyon nəfəri türklər idi. Amma müsəlmanlarla birlikdə, yəni türk olmayan müsəlmanları da daxil etdikdə, dövlükdə 27 milyon müsəlman yaşayırdı. Bu 27 milyonun böyük əksəriyyəti və demək olar ki, hamısı Osmanlının müharibədə yenilməsini, məğlub olmasını istəmirdi. ...1914-cü ildə Rusiyanın Qafqaz sərnaməsinə görə təxminən Cənubi Qafqaz və Şimali Qafqazı birləşdirdiyimizdə 11 milyon 900 min əhali yaşamaqdadır Şimal və Cənubi Qafqazda. Və bunun təxminən 4 milyon 900 mini müsəlman əhalidir. Bu vilayətlərə görə dəyişir. Məsələn, İravan əyalətində müsəlman əhali təxminən 64%-dir qeyd etdiyim dövrdə. Ermənilər bu bölgələrin ən əsas Tiflis vilayətində yoğun şəkildə yaşamaqdadırlar. Azərbaycan türkləri o dövrdə, o məqsəddə idilər ki, o amalda idilər ki, bu müharibə nəticəsində əgər Osmanlı bloku qalib gələrsə, bu halda Rusiyada dağılacaq və Osmanlı dövlətinin yardımından istifadə edən Azərbaycan da təbii ki, öz müstəqilliyinə qovuşacaqdır. Eyni şəkildə Rusiyada Osmanlı ilə əlaqədar planlar, proyektlər ortaya qoymaqdadır. Məsələn, Şərqi Anadolu'da erməniləri və rumları ayaqlandırma, üsyana qaldırma. Savaşda qarşı-qarşıya gələn tərəflər bir-birlərinin ərazilərindəki o can damarı dediyimiz zəif nöqtələri yaxalayırlar və oradan hərəkətə geçirlər. Kars Rusiya idarəçiliyindəydi 1877-78-ci il.
müharibəsindən və Berlin sülh müqaviləsindən sonra Kars'ın müvəqqəti general qubernatoru general Zubov bir bəyanat yaydı 1915-ci ilin yanvar ayında. O yazır ki, Türkiyə ilə müharibə başlayandan sonra az mədəniyyətli xristiyan əhalinin bir hissəsi müsəlmanları qırmağa başlamışdır. Az mədəniyyətli deyək də ermənilər nəzərdə tutulur. Elə kəndlər var idi ki, onların əhalisi bir nəfərə qədər qətl olunmuşdu. Daşnaqsudyun partiyasının nümayəndələri, silahlıları tərəfindən. Binlərcə insan köçkün, mülteci durumuna düşüyor. Bunların önəmli bir qismi Azərbaycan tərəfinə qaçıyor. Pek çox insan Qarabağ, bugünkü Azərbaycana, Naxçıvana, o zaman Azərbaycan toprağı olan Ermənistana, buralara qaçıyor. Və büyük bir səfalət ortaya çıxıyor. Onların aclıqdan, səfalətdən xilas olması üçün 1905-ci ildə Bakı Müsəlman Xeyriyyə Cəmiyyəti fəaliyyətə başladı. Hacı Zeynalabdin Tağıyev, Əhməd Bəyağoğlu kimi böyük mütəfəkkirlər və eyni zamanda milli burjuaziyamızın çox önəmli nümayəndələri həmən Xeyriyyə Cəmiyyətinin əsasını qoymuşdular. Bakı milyonçusu Ağabala Quliyevin və sədrliyi ilə, bir də doktor Vəkilovun daxil olması ilə bir heyət göndərdi Karsa. Ağabala Quliyevin dəyirmanları var idi, milyonçu bir şəxs idi və Karsdan valideyn himayəsi ilə məhrum olan 400 uşağa yerləşdirmişdilər. Azərbaycan aktyorları Üzeyir Hacıbəyovun bir tamaşasını, Arşın Malalanı pulsuz oynadılar, yığılan bütün pulları Kaşdan olan qaçqınlara verdilər. Bu maddi yardımlar iki tərəfli maddi yardımlar idi. Həm dövlət səviyyəsindəki Məmməd Yusif Cəfərov, Xosrov Paşa Sultanovun və Bakı Müsəlman Xeyriyyə Cəmiyyətinin üzvlərinin o yığdıqları ianələr, bir də dövlətin verdiyi o ianələri Qars, Ərzurum, Ərdahan bölgəsində oradakı yaşayan türklərə çatdırılması işini bunlar həyata keçirdilər. Jandarma dosyalarında açıq şəkildə yazılırdı ki, ermənilərlə müsəlmanlar, azərbaycanlılar arasında münasibətlər Karşıda erməni silahlı dəstələrinin dinc türk müsəlman əhalisinə qarşı törətdiyi qırğınlardan sonra daha da kəskinləşmişdir. Azərbaycanlılar Osmanlının məğlub edilməsini və onun xarabalıqları üzərində ermənilər üçün əlverişli şərait yaradılmasını istəmirlər. Biliyor musun o dönemde Zeynel Abidin Tağıyev Edirne'ye yetimhane açtırdı. Ve bugün İstanbul'da Laleli'de bir bina var. Onu da yetimler için Tağıyev'in inşa ettirdiği söyleniyor. Osmanlı Devleti kaybettiği bazı topraklar, mesela Edirne'yi alıyor. Ve bu Edirne'yi alışının sanki Azerbaycan'ın bir toprağı kurtulmuş gibi Azerbaycan'a büyük bir sevinç uyandırdığını görüyoruz. Mesela Cafer Cabbarlı Edirne'nin Fethi diye bir eser ortaya koyuyor. O savaş sırasında həm ayrı-ayrı könüllülərin, həm də məşhur borçalı qaçaqlarından Mehralı bəyin başında 300, bazı qaynaqlara görə 500 qara papaq süvarisi ilə ruslarla çatışaraq, yəni atışa yavaş-yavaş şey tərəfə, Arpa çayı keçərək Kars bölgəsində Osmanlı ordusunda Əhməd Muxtar Paşanın ordusuna qatılırlar. Başda biraz da güvənmədilər Rusiya tərəfdən, bu qədər asker bizi niyə gəlsin, şübhələndilər biraz. Sonra bir araştırma yapıldı ve o zamanki sultanın meşhur bu benim aslanımdır ona dokunmayın diye Mehralı Bey'e geniş imtiyazlar verildi. Balkan müharibeleri dövründe Azerbaycan'dan hususuyla Gence ve Qarabağ tarafından bazı könüllüler geldi. Sayılarının 200-300 miqdarında olduğu təxmin edilir. Bahadır Hüseynzade bu könüllü batalyona rəhbərlik etdi. Çanakkale savaşına qatıldı bu batalyon. Sonra Kutul Amarədə İngilizlərə qarşı vuruşdu. Basra körfəzi yaxınlarında şəhid düşdü.
Sarıqamış altında ağır məğlubiyyətdən sonra ilk türk əsirləri Cənubi Qafqaza gəldi, Tiflisə, oradan da Bakıya. Margin adasına həmin əsirlərin daşınması Bakı əhalisinin gözü qarşısında həyata keçirilirdi. Onlar əsirlər təbii ki, çox pis vəziyyətdə idi. Bunların hətta libasları yox idi, libasları dağılmışdı. Çoxu xəstə hal idi. Onların Bakı küçələrindən nümayişkaranə şəkildə Nargin adasına daşınmasını öz gözlərinlə görən milli ziyalılarımız və eyni zamanda ruhanilərimiz. Artıq Çar Rusiyaya qarşı onlarda bir nifrətin yaranmasına gətirib çıxardı. Azərbaycan burjuaziyasının sahibkarlarının ən öndə gedənlərindən biri Hacı Zeynalabdin Tağıyev, İsmail bəy, Səfərəli bəyov, Aşırbəyovlar, bunlar yəni bu əsrlərə maddi və mənəvi kömək edirlər və onların qaçırma prosesində, türklərin Türkiyəyə keçirilməsi prosesində yardım edirlər. Nargin adasında saxlanılan türk hərbi əsrləri içərisindəki zabitlərin bir neçəsi qaçırıldı. İndiki Elmlər Akademiyasının rəyasət heyətinin binasına gətirildi, o vaxt İsmailiyyə mehmanxanası idi. Onlar üçün yemək verildi. Onlara yeri ölçən paltarı geyindirildi, qurd qapısından keçirildi və ələtdən qayıqlarla Ənzəliyə yola salındı. Təbii, yəni 1915-ci ildə Çar Jandarmiyası, Bakı Gizli Polisi, Nargin adasındakı türk əsirlərinə kimlərin yardım etdiyi və İran üzərindən də Türkiyəyə qaytarılması prosesinin hansı yollarla həyata keçirildiyi barəsində araşdırma apardı. Jandarmanın erməni əsilli agenturası işə salındı. Əsiryan soyadlı bir nəfər belə bir məlumat ötürmüşdü ki, gizli polisə türk əsirləri Bakıda hansı dükana yaxınlaşırsa, hansı dükandan ərzaq alırsa, ona ya o həmin əsirlərdən pul alınmır, ya da həmin əsirlərə çox cüzi bir məbləğdə o ərzaq satılır. Burada Azərbaycan tarixinin ən önəmli sosial fəaliyyətlərindən birisi olan qardaş köməyi fəaliyyətləri başlayır. Bu dərginin də məqsədi ondan ibarət idi ki, onun satışından əldə olunan gəlir Nargin adasında olan türk əsirlərinə paylanılsın. Bu, yəni bu jurnalda təbii ki, Azərbaycanın çox böyük jurnalist heyəti və ziyalı elita iştirak eləmişdi. Məmməd Əmin Rəsulzadə, Abdullah Şaiq, Məmməd Səid Ordubadi, Hüseyn Cavid, Ömər Faiq Neymanzadə məqalələrlə çıxış eləmişdilər. Biz həmin dönəmin qəzetlərinə və həmin dönəmdə çap olunan kitablara nəzər yetirsək, görərək ki, o kitabların sonuncu səhifəsində Qardaş köməyi dərgisini alın deyə müraciətlər var. Azərbaycan müxtəlif qəzetlərində, Açıq Söz qəzetinin ilk səhifələrində qardaş köməyinə yardım kampaniyalarına bağlı elanlar var. Aydınlar bir bəyannamə yayınlıyor. Diyor ki, bugün diyor Osmanlı zor durumda diyor. Biz diyor Azərbaycanlılar onlara dayanışma göstərmək üzərə Osmanlı devleti savaşı kazanıncaya qədər sakallarımızı kəsmiyoruz. Bayram yapmıyoruz. Eğlenmeyeceğiz. Bütün düğünler, eğlenceler, şartlıklar iptal edildi. Çanakkale içinde vurdular beni. Çanakkale içinde vurdular beni. Ölmeden mezar koydular beni, of gencime. İtilaf devletleri, Fransa, İngiltere, Avustralya, Yeni Zelanda gibi Anzak kuvvetleriyle birlikte dünyanın en büyük askeri gücü donanmasıyla, kara kuvvetleriyle Çanakkale'de Osmanlı Devleti'nin Osmanlı ordularıyla savaşmışlardır. Kolay değil yani toplam şehit, yaralı,
kayıp dediğimizde 250 bine yaklaşan bir sayıdır bu. Mirza Bala Məmmədzadənin əsərlərində, jandarm dosyalarında var, Azərbaycanlılar xəlvəti olaraq keçib Osmanlı orduları cərgələrində vuruşurdular. Amma rəqəmlərə rast gəlmək mümkün deyil. Bu da səbəbsiz deyil, çünki o dövrdə Azərbaycan müstəqil deyildi və heç bir siz sənəddə nə qədər Azərbaycanlının Osmanlı tərəfindən vuruşmasına dair konkret rəqəm tapa bilməzsiniz. İstər bugünkü Azərbaycan sərhədləri içindən, istər Azərbaycandan kənardan, hətta Orta Asiyadan belə qatılan türklər var bu savaşa. Yəni bu savaşa qatılırkən sadəcə o dönəmki türk dövlətdə, yəni Osmanlı İmparatorluğuna kömək eləmək üçün gəlmiyorlar. Özlərinin ortaq mücadilələrini verirlər. Çünki o dönəmdə milli olaraq Azərbaycan türkündən, Türkiyə türkünün bir fərq olmadığına görə ümumi problemləridir, ümumi düşmənə qarşı vuruşurlar. Laf devletleri kendi çıkarları için insanları gayri insani yöntemlerle yok etmekten de geri durmamışlardır. Gelibolu Yarımadası'ndaki hastane gemileri gibi mekan ve araçlara bombalamaktan geri durmamıştır. Yine uluslararası anlaşmalara aykırı olmasına rağmen domdom kurşunu ve kimyasal silahlar, kimyasal gaz kullanmıştır. Tabii bunun sonuçları da negatif olacaktır. O dönemde İstanbul'un önde gelen liseleri, Galatasaray Lisesi, Vefa Lisesi gibi, hatta İstanbul Üniversitesi Tıp Fakültesi gibi o dönemin de Çanakkale'de savaşmalarından ve şehit olmalarından dolayı mezun verememiştir. Çanakkale savaşlarının birçok önemi ve yönü var. En baştaki önemi Çanakkale Savaşı'nda Antant'ın o müharibeyi uduzmasıdır. Çanakkale'de aslında Türk ruhu qələbə kazandı ve Çanakkale'de qələbədən sonra həmin ülkeler boğazlar üzerinde hakim olabilmediler. Rusya neftini satabilmedi. Rusya'ya erzak getirilmesinin karşısı alındı. Rusya'da milletler öz haklarını talep etmek için daha da mümbit bir zemin buldular. Eğer Çanakkale'de yenilseydi Türkiye, bu durumda Rusya ile birleşecekti bunların askeri kuvvetleri ve 1918. yılda göreceğimiz müstakillik yaşanmayacak. Qafqaz türklərindən Osmanlı dövlətinə yardım üçün gələn insanları Çanakkale cəbhəsinə sövq etmədilər. Həmin dövrdə Osmanlı hərbi dairələri eyni zamanda Ərzurumdakı Almanya konsulluğu və Alman hərbi missiyası belə bir qərar qəbul etdilər ki, Cənubi Azərbaycandan və Cənubi Qafqazdan gələn bu türk müsəlmanlar bu bölgəni daha yaxşı tanıdıqları üçün onları Çanakkale'ya sövq etməyə ehtiyac yoxdur. Və həmin bu gələn könüllülərdən Qafqaz cəbhəsində yaralanmaq barədə qərar qəbul olundu. Və bunlar bütün İstiqlal müharibəsi dövründə həm Şərq cəbhəsində, daha sonra İzmir cəbhəsində Yunanlara qarşı savaşlar, həmin o şəxslərdən general olanlar da oldu. Tüvari generalı Səməd Sayğın, Rəfibəyov. Mustafa Kemal Paşa ilə şəxsən görüşmüşdür. 28 yaşlı bir albayın xidməti orada problemlər çıxaracağından ehtiyat edən Mustafa Kemal Paşa Səməd bəyə minbaşı rütbəsi ilə Türk ordusuna xidmət etməyi təklif edir. Ermənilərlə olan savaşlara katılıyor Kazım Karabekir'in komutası altında. Çox büyük başarılar göstəriyor və bu göstərdiyi başarıdan dolayı bu alay bir tugaya, yani büyük bir birliyə çevriliyor. Ermənilər mağlub edilib
gümrük anlaşması imzalandıktan sonra bu birlik batıya kaydırılıyor. Yani bu Yunanlılarla olan savaşa katılıyor. Orada çok büyük başarılar gösteriyor. Ve 1948 yılında Səməd Bəy Sayğın Türk ordusunda general rütbəsinə yüksələn ilk Azərbaycanlı kimi tarixə düşmüşdür. İbrahim Cahangirzadənin rəhbərlik etdiyi bir tabor da olmuşdur. İbrahim Cahangirzadə Azərbaycanlıdır, əslən Gümrüdəndir. Birinci Dünya Müharibəsi dövründə könüllü olaraq Osmanlı tərəfinə keçmiş və burada Cənubi Qafqaz müsəlmanlarından təşkil olunmuş könüllü birliklərə rəhbər təyin olunmuşdur. Eyni zamanda Birinci Dünya Müharibəsi bitdikdən sonra İstiqlal hərbi dövründə də deməli Anadolu hərəkatının tərkibində həm Şərq cəbhəsində ermənilərə qarşı, eyni zamanda Qərb cəbhəsində Yunanlara qarşı vuruşmuş, daha sonra Qarsın ilk bələdiyyə başqanı olmuşdur. ...1915 ilin fevral ayında Erzurum valisi Osmanlı Daxili İşlər Nazirliyinə bir telegram göndərir. Deyir ki, Əmiraslan xan Xoyski isimli biri Erzuruma gəldi, buradakı İran kərpərtazı, yəni İran konsulu və yenə bölgədəki Alman konsul vəkili ilə görüşdü. Deyir ki, mən Gəncənin çox nüfuzlu ailələrindən, əsli nəcabəti üstün olan bir ailədən gəlirəm. Xoyska ailəsinə mənsubam. 1918-ci ildə Azərbaycanın baş naziri olmuş Fətəli xan Xoyskinin qardaşı oğlu Əmiraslan xan Xoyski 1915-ci ildə cəbhə xəttini yararaq Osmanlı tərəfinə keçmişdi. Əmiraslan xanın iki dənə mühüm rekomandasiyası var. Nədir bu? Biri, özünü Difai Təşkilatının İcraiyyə Komitəsinin rəisi kimi təqdim eləyir. 1905-1906 hadisələri zamanında Əhməd Ağaoğlu tərəfindən Azərbaycanda qurulan gizli bir təşkilatdır və Azərbaycanın bir növü özünü müdafiə təşkilatıdır. Əhməd Ağaoğlunu özünə rekomandasiya göstərdiyi üçün Osmanlı dövləti ciddi qəbul edir Əmiraslan xanım. Qafqazda Azərbaycan və Dağıstandan ibarət İsveçrə tipli bir dövlətin yaradılması layihəsini ortaya qoymuşdu. Bu, təxminən konfederasiya şəklində bir dövlət olmalı idi. Almanya və Osmanlı dövlətindən asılı olmayan, amma bu ölkələrlə qarşılıqlı ittifaqda olan bir dövlət olacaqdı. Alman imperatorunun imzalı bir garantiya sənədi aldı. Bu üsyan müvəffəq olduqdan sonra Qafqaz müstəqil olacaq. İkincisi, Ənvər Paşa ilə görüşdü. Bu dövrdən etibarən artıq Osmanlı təşkilatı mahsusasının kontroluna girdiyi düşünülür və bu təşkilatı mahsusa bunun vasitəsilə Qafqazda üsyan çıxarılması üçün əlindən gələn hər şeyi etdi. Rus ordusuna bu ailədən 5 tənə mühüm isim çıxmış. General rütbəsinə qədər yüksəlmiş. Əmiraslan xanın atası Rus ordusunda xidmət eləyir. Əmiraslan xan Osmanlı torpağına keçmiş, Osmanlı tərəfinə keçmiş. Diqqət edin, ata ilə oğul qarşı-qarşıya gələcək. Demək ki, Qafqazdakı insanların və ya Qafqazdakı hərb sənəti ilə məşğul olan insanların da bu dövrdə beyinləri bulanmış. Bir tərəfdə xəlifə var, digər tərəfdə çar. Kimin tərəfində yer almalı? Üç hakimiyyətli Cənubi Qafqazda formalaşandan sonra və Rus-Qafqaz cəbhəsi dağıldıqdan sonra erməni silahlı dəstələri Rus ordusu ilə birlikdə geri çəkilməyə başladı. Erməni silahlı dəstələri Anadoluda törətdikləri qırğınları bu dəfə Cənubi Qafqazda İrəvan quberniyası ərazisində, indiki Azərbaycan ərazisində, Borçalıda və Cənubi Azərbaycanda törətdilər. Tək Cənubi Azərbaycanda 200 min Azərbaycanlı öldürüldü.
Azərbaycandakı türk müsəlmanların erməni daşnak bolşevik birləşmələrinin deməli zülmlərindən azad edilməsi üçün Qafqaz Səm Ordusunun təşkil edilməsi tarixi ənənəyə söykənirdi. Osmanlının Cənubi Qafqaza yürüşünün hüquqi əsasları var idi. Bu hüquqi əsas 1918-ci il iyunun 4-də Batum müqaviləsinin imzalanması ilə qoyuldu. O müqavilədə konkret şəkildə göstərilirdi ki, əgər Azərbaycan hökuməti ölkə daxilində qayda qanun yaratmaqda çətinlik çəkərsə, Osmanlı hökumətinə müraciət edərsə, Osmanlı hökuməti yardım etməyə borcludur. Həmin dövrdə eyni zamanda Azərbaycanın aydınları Osmanlı hakim dairələrinin müşayiəti ilə Avropaya da bir neçə tur təşkil etmişdilər. Rusiya müsəlmanlarının hüquq müdafiə cəmiyyəti vardı həmin dövrdə. Eyni zamanda Qafqaz Komitəsi adlı bir birlik təşkil olunmuşdu. Azərbaycandan Əli bəy Hüseynzadə, Səlim Behbudov və digər şəxslər bu heyətlərin tərkibində yer almışdılar. Bunlar hətta İsveçrədə Leninlə belə görüşmüşdülər. Yusuf Akçura da bunların tərkibində olmuşdu. İşte enteresan bir şey, 1918 yılında 30 Ekim'də Osmanlı Mondros'ta savaştan çekiliyor. Ve bu Mondros'ta Osmanlı'nın savaştığı insanlar, işte kazanan devletler, İngiltere, Fransa vesaire, Azerbaycan'ın bağımsızlığını Paris Sulh Konferansı'nda kabul edecek ülkeler. Yani Türkiye'nin düşmanları, Azerbaycan onlara yakınlaşmak durumunda. Dolayısıyla Azerbaycan Türkiye'ye yardım ederse o devletlerin nifretini çekecek, belki bağımsızlığını tanımayacaklar. Böyle bir durumda Azerbaycan Halk Cumhuriyeti, o zamanlar daha meclis de kurulmamış, Büyük Millet Meclisi, Atatürk'e 1,5 milyon frank kızıl yardım vaadinde bulunuyorlar. 1920. yılın evvelinde Nəsib bəy Yusufbəylinin atasına məşhur bir məktubu var. Ölkənin baş naziri atasına məktub göndərir ki, Gəncədəki evimin çəpərləri dağılıb, xahiş edirəm bir qədər pul ayırıb qamış alasan və bağımı çəpər eləyəsən. Atası Nəsib bəy Yusufbəyli yazır ki, o zaman Odessa'da oxuyurdun, mən sənə pul göndərdim. Gəldim, vəkil işlədin, yenə mən sənə pul göndərdim. Zaqafqaziya hökumətinin maarif naziri işlədin, yenə aldığın məvacib sənə yetmədi, mən sənə pul göndərdim. İndiki bir ölkənin baş nazirisən, bir ölkənin baş vəkilisən, yəni ki, padişahımızsan. İndi də öz bağının çəpər edilməsi üçün qamış almağa məndən pul istəyirsənsə, mənim bir ata kimi sənə heç bir sözüm yoxdur. Maraqlısı odur ki, Nəsib bəy Yusufbəyli öz bağının çəpər edilməsi üçün qamış almağa atasından pul istədiyi bir gündə Anadolu hərəkatına 1 milyon frank pul göndərmişdir. Aprel ayının 27-sində Azərbaycan Cumhuriyyəti Rusiya təcavüzünün qurbanı oldu və Azərbaycan Rusiya tərəfindən ikinci dəfə işğal edildi. Azərbaycan Halk Cumhuriyeti döneminde vaat edilen 1,5 milyon altın, kızılın 500 binini göndermişler, 1 milyonunu daha gönderilmemiş. Atatürk, Memduh Şevket Esendal'a, oradaki Büyükelçiye bir mektup yazıyor. Diyor ki, bizim 1 milyonluk bir vaatleri vardı, bunu verebilir mi? Şimdi düşünün, Halk Cumhuriyeti'nin yerine kurulan bir başka devlet. Der ki, ben onu tanımıyorum dememiş, 1 milyonu göndermiş. Rusya, Cənubi Qafqazda, eyni zamanda Rusiya İmperiyası ərazisində olan türk müsəlmanların Anadolu hərəkatına, Türkiyəyə olan simpatiyasını nəzərə alaraq bir xeyriyyə fondu yaratdı. Qısa vaxt ərzində həmin fonda 100 milyon qızıl rubl məbləğində maliyyə vəsaiti yığıldı. Amma Rusiya hökuməti
cəmi 17,5 milyonunu Anadolu hərəkatına göndərdi. Kurtuluş Savaşı sırasında İstanbul işgal altında, İzmir, bütün Batı Anadolu, Akdeniz bölgesi işgal altında. Bir tek yol var, Azerbaycan'a bağlanan yol. Ve oradan savaş boyunca neft vesaire gibi yardımda bulunuyor ve Türkiye trenlerini neftle işletiyor. Ve o dönem içerisinde hiç petrol sıkıntısı olmuyor Türkiye'de. Kafkaz'daki o münevverler, aydınlar, hemiyetli insanlar Balkan muharbelerine veya gayri muharbelere bir şekilde katılsalar veya katılmasalar bile ellerinden gelen her türlü imkanı harcladılar, sərf ettiler Osmanlı'ya yardım etmek için. Ben Azerbaycan'ı baştan sona dolaştım, her yerini gezdim, kardeşlikten başka bir şey görmedim. Çanakkale Savaşları'nın 100. yıl dönümü İlham Aliyev kardeşimle beraber inşallah 24 Nisan'da Çanakkale'de beraber olacağız. Bu tarihin seçilmesine göre de öz adımdan ve bütün Azerbaycan halkı adından size çok minnettarım. Bu tarihin seçilmesi çok müdrik bir adımdır. Eminim ki bizim halklarımız bunu layıkınca kıymetlendirecekler. Çanakkale için.